qaşı alırsan, övladın eşitinsə olsan da qarşı çıxarsan, saçımı sarı edəndə sənə pis baxdılar dostum, intihar eləməyi fikirləşmişsən. Başladı ya, niha, çəkir videoya. Au. Xoş gəlmisiniz sosialistlər, mən Nihat, bugünlər sizlərlə birlikdə nə edəcəyik? Bugünlər biz sizlərdən gələn sualları cavablayacaq. Amma bu suallar normal suallar deyil. Çünki Instagramda axırıncı paylaşdığım şəkildə yazmışdım ki, elə suallar verin ki, bunları ancaq hə ya da yox ilə cavablandıra bilim. Ancaq hə ya da yox. Və hal-hazırda kamera arxasında Mir Rauf var. Siz onu pranklərdən tanıyırsınız. Salam Rauf. Salam qardaş, salam. Və suallarımıza başlayaq. Başlayıram. Başla. YouTube-a bir video çəkəyə mənim kanalıma. Yox. Qaqa, sən YouTuber-sən. Hə. Kameranı hədiyyə edirsən mənə. Yox. YouTube Azərbaycan hal-hazırki vəziyyətinə razısan. Yox. Uşaqlıqda ailəndən gizlin bir şey eləmsən. Hə. Niyə belə coolsan? Yox. YouTube-u havaca buraxmaq fikrində olmuşsan? Hə. Siqaya çəkmisən və ya çəkirsən? Yox. Hansı ölkəyə gedib video çəkməyi düşünürsənmi? Hə. Universitetə daxil olmaq çox önəmli. Yox. Saat 9-dur. Ooo! Saat 9-dur. Həyatdakı ən böyük məqsədinə çatmışsan? Yox. WhatsApp-da niyə cavab yazmırsan, bir də niyə zəngi açmırsan? Bu kimdirsə, yəqindən aylardır mənə axtarır. Yəni, əlaqə saxlaya bilmir heç kim. Heç olub ki, hamının yanında bir yavr olmuşsan. Danışım yoxsa? Danış da, bir maraqlı bir şey olur. Bax, 5-ci ya da 4-cü falan sinif idi. Məktəbin həyətində bulaq var idi, həm ki, bulaqdan su içirdik. Mən mənə icazə falan aldım, yox, icazə almadım, evə gedirdim. Nəsə, getdim həm ki, bulaqdan su içməyə, kostyum şalvar giyinirdim o vaxtlar. Getdim belə, əyildim, suyumu içdim. Arxada qızlar var idi, onlar su içib gedirdilər. Başladılar gülməyə, mənə başa düşmədim ki, nəyə yorublar, gülürlər. Sonra belə baxdım, aa, niyə gülürlər falan. Sonra belə başladım getməyə, suyumu falan içmişəm, belə hər şey yolundadır mənim üçün. Gedirəm, gedirəm, bir də görürüm, soyuq ya, aradansa altdan mən soyuq gəlir. Belə baxdım, ayağımı qaldırıb, görürüm, şalvarım partlayıb da, oradan... Götümü görüblər. Qızlar. YouTube abonələrimi sevirsən. Hə. Osturmadığı dalda osturmuş təsiri görmüsən. Hə. Nənəni Bahattindən çox sevirsən. Hə. YouTube həyatımda dəyişiklik elədi. Hə. Heç bu işində həvəsdən düşmüsən. Hə. Hə ya yox? Yox. YouTube kanalımı 1000 dollara satarsan. Yox. YouTube Azərbaycanın sənə ehtiyacı var. Bunu sosialistlər aşağıda özləri yazarlar. YouTuber olmadığın vaxtlar üçün darıxırsan. Yox. Xoşbəxtsən. Hə. Kameranın lensini yalamısan. Yox. Telefonun not 8-dir. Hə. Biri yenə yazır, mənlə video çəkərsən. Kimdir? Kim olduğundan asılıdır da, yəni, yox. O wonderful şəkilləri siləsən, ayısıdı şifçici. Mən bildim bu kimdir. Bir qız var, keçən onun fotosesiyə eləmişdim, keçən onun burnu böyüyü idi. Bu ilə əməliyyat elətdiribdi, artıq burnu balacadır. İndi o şəkilləri silməyimi istəyir. Səhvə səhvlə qarşılıq vermişsən, istəmədiyin halda belə. Amma konu necə olur? Kimsə sənə bir şey edirsən, gəyib intiqam alırsan o. Yəni, elə bir şey qalib çıxır. Qaqa, belədir ki, bizim aləmdə... Bizim aləmdə belə şey... Heç porn haba girmişsən. Hə. Heç bir şey edib də demişsən ki, kaş etməyərdim. 31 sonrası peşmançılıq sayılar. Yox. Hə, onda yox. Orası sosed yazılıb. Paylaşdığım şəkildə kanon üzərində montaj edib, kanon sözünü dəyişdirib, sosed eləmişəm, onu deyir deyəsən. Hə, sosed yazılıbdır. Adaş, telefonumun sensoru yanda, ək kişi partladırsan. Hə. Həmişə pozitivsən. Yox. Sizdə də internet getmişdin. Hə? Deyəsən, A-A-C-U-da oxuyursan, hansı universitetdə? Azərbaycan Architecture and Construction University. Orada oxuyursan. Hə. Övladın eşitinsə olsa ona qarşı çıxarsan. Yox. Filipə məni çağırarsan. Kim olduğundan asılıdır? Yox. Səncə xalı olanlar gözəl və ya yaraşıqlıdır? Xalı olanlar? Aha. Nə daxili var ki? Nə daxili var? Sual verməsəm olar? İndi bax, yox desəm, sual vermiş olursan. Hə desəm, sual verə bilərəm. Hə desəm, beynim yandı. Boş ver. YouTube-u bıraxmaq fikrim var. Elə yazır. Bıraxmaq fikrim var. Yox, amma arada olur. Hə, yox. Tasayət, heç təllə ayaqqabının içini iləmişsən. Sıxışı, sıxı, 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 sıxı. Hə. Kanon kameradan başqa kameralarsan. Hə. Mənlə video çəkərsən. Yox. Hə, yoxsa yox. Hə. Saçına görə sənə sataşıblar, Tasayət. Siktir elə bu sual. Onun üçün darıxmısan. Yox. Yer verməmək üçün özünü yatmışlığa vurmusan. Hmm, hə. Siməndə mənə oxuyursan. Hə. Heç bir qızla cipsi əlaqə etmirsən. Cipsi? Cipsi. Cipsi əlaqə eləməmişəm, yox. Mən düz görürəm, kanon yazılan yerə sosial yazılır. Hə. Fəaliyyətə telefon ilə girmirsən. Hə. Kameranı dəyişdirəcəksən. Hə. Siyasi mövqəyə sahibsən. Yox. Futbol oynamağı xoşlayırsan. Yox! Zorablarını ya paltarlarını iləyərək yeni geyinib geyinə bilməyəcəyini yoxlayırsan. Hə. Burnun xoşba gəlir. Yəni, mən narazı deyiləm. Yəni, nə deyim?
Hə ya da yox deməli. Yox. Elmlərdə qalırsan. Yox. Mən gəl restoranı rezerv edəsən. Mənimlə birlikdə hayran buluşması eləyərsən. Yox. Burnunun əməliyyata ehtiyacı var. Burnu nə istəyirsiniz? Özümü çox sevirəm. Gedin Bahatin burnunu nəzərə alın. Mən burnum normaldır. Hə nə dedin? Özümü çox sevirəm. Yəni? Belə yazılır. Özümü çox sevirəm. Axırını mı yazıb? Hə. Məki, nə deyim? Nə deyim nə bu? Boş ver keç. Ölsən Əzrailə adımdan salam deyərsən. Yox. Siqaret çəkirsən. Yox. Sasedləri həsrədiyin rep super aldın. Hə. İstədiyin qız var. Yox. Qız olsan ilk gördüyün oğlanla tanış olarsan. Yox. GTA 5 videolara gələcək. Əgər GTA 5 videolara falan istəyirsinizsə, modları falan filan nə bilim, bir sürü şey eləyə bilərəm. Çünki burada əcdaha kimi bir kompüter var. Yazarsınız. Aşağıda rəylərdə yazın. Ya istəsəz əgər GTA 5 videoları gələr kanala. Nömrəni paylaşasın. Yox. Ən sevdiyiniz musiqilərin toplaşdığı səhifə. Nə dəxli? Cinəs çorabların tikilməsi var. Bunlar hər yerdə dətlərdə. Universitet həyatı yaxşıdır. Yox. Nihat T deyə yazılmasından, deyilməsindən nifrət edirsən. Axırında T. Aha. Hə, nifrət edirəm. Nihat, salam, adın Nihatdır. Nihadır. Hə? Nihat, salam, adın Nihadır. Yox. Yolda biri sənə salam versə, sən ona salam verməsən, bəs niyə Allah yoxdur deyirlər? Nə? Ya hey denən, ya yox. Yox. YouTube daşını atmaq istəyibsən. Yəni təsəvvürlə bir daş var, üstünə YouTube bunu daşını atırsan. PUBG oynayırsan. Hə. Yol qurtardı. Yox. Bahattinlə dostluğunuz pozulub. Yox. Burnunu eşirsən. Hə. O burun batar da ona. Burun boşalmalı. Tələbə olaraq tualet kağızı ilə ağzını silmisən. Rahat, bizim aləmdə tualet kağızı təkcə tualetdə yox, boy yerdə istifadə oluna bilər. Təxmini belə 5-6 yaşında nə eləməz? Eləməyirsən. Güya şey teması. Təxmini belə 5-6. Ölü bey bu tema. Video çəkməyi xoşlayırsan. Hə? YouTube adam kimi davamlı olaraq video atmağı düşünürsən. Hər il söz verirəm, hər videoda söz verirəm ki, artıq davamlı videolar atacam, amma alınmır. Nəyə görə? Çünki universitetə gedirəm. Hə. Nəfəs alırsan. Hə. Sevgilim var. Yox. Sahsiz. YouTube-a video ata bilməyəndə özünü pis hiss edirsən. Hə. Fortnite dansı yenə edirsən. Hə. Python-a hər deyə C++-a yox. Hə. Ayaqqabılarının iplərini bağlamağı bacarırsan. Yox. Məni sevirsən, eşq mənası da yox, yanlış anlama. Hə. Sosiyetli də yəqin, sosiyetləri sevirik. Sosiyetlər ürəklərdə. Adamı axuyət eləyirsiniz prosta. Axuyət nədir? Söyüşdürü şey. Yox. Nə bilim. Saçımı sarı edəndə sənə pis baxdılar dostum. Hə, Azərbaycandayıq. Tualetdən çıxdığın zaman əllərini hər dəfəsində yuyursan. Hə, amma yəni... Kiçik tualeti eləyəndə hər dəfəsində deyə bilmərəm. Amma ümumiyyətlə hə. Bekarsan. Hə. Sənin də Vadalaskada ürəyin sıxılır. Hə, böyle boğazım elə bir sıxır, ürəyim darıxır, elə biləm boğur kimsə mənə. Vadalaska, amma xoşlayıram da, yəni giyinməyi sevirəm. İnsansan. Adamım falan deyərdim amma hə. Güya bombasan, qaqaş. Yox. Bu kulluğun bir sırrı varmı? Çiğdim ağrı deyə belə qoyub. Yox. Lovqasan, deyilsənsə repli yaz. Nə deyim buna? Lovqasan. Hə desəm deyəcək ki, bilə lovqadır. Yox desəm deyəcək lovqalığından hə demir. Yox de. Yox. Eqoist birsən. Hə. YouTube-a pul qazanmaq üçün başlamısan. Yox. Pulgir satıcılar üçün rahat aldanan alıcısan. Hə. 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 Yox, hala o qədər deyiləm. 2 manatlıq da nə 1 manat alanam. Hə, dədəm. 2 manatlıq da nə qiymətini sındıralam. Çarımsaq yeyirsən. Hə. Lənətə gəlmiş universitetini bitirdikdən sonra lanət olası magistr olacam. Hə. Bundan sonra daha tez-tez video gələcək. Tın tın tın. Kimisə sevirsən? Hə. İntihar eləməyi fikirləşmisən? Hə. Fəaliyyətə girib işini bitirdikdən sonra rahatlayırsan? Hə. Mehinə qarşı simpatiyan var? Yox. Gələcəkdə kanalın üçün nəsə planların var? Hə. Nihat bir gündə qadın olmaq istəsəydi, Mia Xalifa olardı. Yox. Sən göbərisən də falan. Sən izləyici Linlə görüş keçirsən yenə. Gəl buna biraz uzun cavab verim. İzləyicilərlə görüş keçirməklə ki fikrimdə yoxdur, amma ki belə bir şeylər olur da. Məsələn, Instagramda story paylaşıram ki, hal-hazırda falan yerdəyəm. Əgər bura yaxın biri varsa, əgər şəkil çəkmək üçün falan istəyirsə gəlsin. Hə, bu əsasən mənim Targovu olur ya da ki, hansısa bir ictimai bir yerdirsə falan filan, hansısa moldsa orada onda. Deyirəm ki, yəni kimsə buradadırsa gəlsin, takılaq falan birlikdə. Ona görə də nə etmək lazımdır? Instagramda follow atmaq lazımdır. Çünki anlıq olaraq postların hamısı orada paylaşılır. Ayağına gedib sifonu çəkmədən çıxmısan. Hə. Polanı xoşlayırsan. Hə. Hər şeyi yesləyən Jim Carrey kinosuna baxmısan. Hə. Salam nənənizlə video çəkəziz. Hə. Ey dost, papağın qırmızı rəngdədir. Hə. PUBG oynayırsan. Hə. Sən elektrikləşdirmişlərdənsən. Atomlar falan elektriklidir də deyəsən. Hə. Elektron, neytron, elektron, elektrik eyni şey deyil amma.
Nəysə, hə deyək, keçək. Qaşıq alırsan? Hə. Avtomobilin var? Yox. Səni satan arxadan vuran dostların olub? Hə. Heç saçına rəng qoymursan? Hə. Saçını qırxdıracaq. Hə. Həzi Aslanova gəlməyi düşünürsən? Bax, ömrümdə bir Həzi Aslanova getməmişəm. Bir dərinə gülə. Amma bilirəm ki, bu ikisindən də baxsa gedəcəm. Bakmilə getməyəcəyimi bilirəm. Bakmildə nə var? Həqiqətən çox maraqlıdır. Gələk ora gedim. Sanki elə bilirəm, ora getsəm dünyadan düşəcəm. Heç vaxt getməmişəm. Gedən bilirəm də bilmirəm, tanımıram. Dünya düzdür, yumru. Hə. Öz sağlı bilirsin. Yaxşısan. Yox. Kiçik kazdöpəkləri tanıyırsan. Hə. Tələbə olandan bəri düzgün yemək yemirsən. Hə. Sənin evində bircə qalan tələbələrlə dalaşıbsan. Yox. Prank çəkib bizi şəlləndirəsən. Hə. Memarlıq inşaatda oxuduğun üçün şanslı hiss edirsən. Qismən hə. Evlənəcəksən. Hə. Söz verib eləmədiyin vaxtlar olub, yaxşı fikirləş olub. Hə, olub. Qulaqca taxanda özünü cool hiss edirsən. Hə, qulaqçıxanında elə bilirəm ki, klip çəkilir kənardan və mən klipə çəkilirəm. Yox deyə bilərsən, hər iki cavabı da deyəcəksən. Yenə paradoksa düşdü. Hə, yox, hə. Yemək yeməyi xoşlayırsan. Hə. YouTuber yox, Amerikada ən məşhur beyin cərrahı olmaq istərdin. Hə. Hansısa kanalda özü reklam etmişsən. Təkcə YouTube-dan izləyənlərin xəbəri olmayacaq, amma Instagramda həmişə göstərirəm storylərdə. Demək olar ki, Azərbaycan kanallarının hamısında müsahibəm olubdur. Nihad, neçə yaşın var? Hə. Bir kompüteri 5000 manat verərsən. Hə, vermişəm də. Sən də Azərbaycanda ən yaxşı YouTubersən. Bunu da sosiyetlərimiz aşağıda cavablayar. YouTube-da bir ayda 100 dollardan çox qazandığın olub. Səsə baxın, səs yazır. Ha, yazır. Nə deyirdi? YouTube-dan bir ayda 100 dollardan çox qazandı. Hava ilə bir soyu deyir. Hə, söhbəti fırlat. YouTube-dan bir ayda 100 dollardan çox qazandığın olur. Bəlkə evə gedərsən. İstəmirsən ki, maşın olsun. Olacaq onsuz da. Hə. YouTube-da bir ayda 100 dollardan çox pul qazandığın olur. Hə? Belə şeyimi qoyanı da, bax gör... Yaxşı görünür. Buralar biraz öldü, gəlin canlanaq. Bu mahnını kimlər bildisə, yəqin ki, uşaqlar bilməyəcək. Amma bəlkə də bilər. Nəysə, kimlər bildisə, onu da aşağıda yazarsınız. Baş vəkdən. İstəmirsən ki, hansısa məşhur türk YouTube-da bir yerdə video çəkəsən. Hə. Hansı? Onu da soruşub. Hə. Amma mən hə yox deyə bilərəm. Deyə bilmirəm axı, bax. Ancaq hə və ya yox deyə bilərəm sizin suallarınız icabı olaraq. Hə. Sevgilin var, ya da sevgilin qız. Yox. Sənə bir qutu verilir və tapşırılır ki, 10 gün ərzində bu qutunu atma. Amma sənə qutuda nə olduğu çox maraqlı. Səbr elə 10 günün keçməsini gözləyərdin. Hə. Bahattin tutublar və deyirlər ki, filan yerə gəl, 100 minlər gəlməsən, Bahattini öldürəcəklər, 2 gündə vaxt qoyurlar, gedərsən, hə, yoxsa yox. Kim gedər, yox. Astıbda ən yaxşı youtuber olduğumu bilirsən. Ooo, kompliment, sağ ol, rəis. Qızdır. Ooo! Çox sağ ol. Hə, deməyim mən buna. Yox da deməyim. Nə bilim? Çox sağ ol. Kanalımı paylaşarsan. Yox. Kanalımı 1 milyon dollara satarsan. Hə. Kanalında oyun videoları olacaq. 100-dən artıq istəyi yaxşı bəlkə. Özünü yaraşıqlı zənn edirsən. Yox. Hə, hə. Hamiləsən, hə? Yox. Qutardı. Və salam, bitti. Hə, bu qədər. Gəl bir dənə mən də sallayayım. Buyur. WhatsApp bununla. Hə? Deməli, belə, gəncələr, bu videonun burada sonuna gəldi. Videonun aşağısında çoxlu maraqlı rəylər yazırsınız. Video fikriniz varsa onu da yazın. Videoya like atırsınız. Daha sonrasında Instagramda follow edin mənə. Çünki belə videolar çəkdikdə sualları Instagramdan toplayıram. Təkcə YouTube-dan izləyənlər. Instagramda bir şey paylaşdığımda xəbəriniz olmur. Yəni ki, səs et, Instagrama gəlin, orada follow edin, burada da follow edin. Növbəti videoları da gözləyin, çünki partlayış eləyəcəyik. Belə-belə işlər, ümidvaram ki, bu videonu bəyəndiniz. Uzun müddət sonra əslində videoda özümü o qədər də rahat hiss eləmirəm, çünki o həmişəki vərdişi unutmuşam. Belə video başlayır, əyləncəli şəkildə başlayırıq videoya. Ola bilər ki, biraz belə video çəkməyə yadırğıyım, amma bunlar çəkə-çəkə düzələcək videolar. Raufa da təşəkkürlərimizi bildiririk ki, gəldi bu videoda bizlə birlikdə oldu. Gəl, gəl, gəl. Gəl, üzü də görün. Gəl. İki dənə uzun saç. Nə edirəm? Çox sağ olun. Özünüzə yaxşı baxın. Bye bye.